Naftalan Turizm İnformasiya Mərkəzi istifadəyə verilib. Pandemiya dövrü istisna olmaqla son illərdə Naftalanda müalicəvi xidmətlərdən və sağlamlıq turizmindən istifadə edənlərin dinamikasına nəzər yetirdiyi də həm yerli, həm də xarici turistlərin sayının artmasını müşahidə etmiyorlar. Məhz bu səbəbdən Naftalanda sağlamlıq turizmi potensialının inkişaf etdirilməsi üçün həm yeni infrastrukturun yaradılması, həm də mövcud infrastrukturun bərpası və yenidən qurulması prioritet təşkil edir. Naftalan şəhərinin regionda kurort fəaliyyətinin və turizmin inkişafında sinerji mənbəyi kimi rolunun və potensialının dəyərləndirilməsi məqsədilə Naftalan sağlamlıq və turizmin sinerji mənbəyi regionda Yeni Reallıqlar adlı beynəlxalq elmi konfrans keçirildi. Azərbaycanın elə bir region rayonu yoxdur ki, orada hansısa mineral, termal su mənbələri və yaxud da ki, iqlim baxımından təbii müalicəvi əhəmiyyəti olan ehtiyatlarımız olmasın. Və Naftalanın timsalında Azərbaycanın digər regionlarında, eləcə də işğaldan azad olmuş ərazilərdə yeni termal şəhərlərin, yeni bugünkü müasir dildə desək, spa şəhərlərinin əsasının qoyulması, eləcə də sağlam turizmlə bağlı, mənbələrdən səmərəli istifadə ilə bağlı Naftalan bizim üçün çox ciddi bir təcrübədir. Tədbirdə çıxış edən prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov Qarabağın zəngin turizm potensialının bölgənin yenidən qurulmasında mühüm rol oynaya biləcəyini diqqətə çatdırdı. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Naftalan su qovuşan turizm dəhlizinin inkişaf etdirilməsi üzrə layihələndirmə işlərinin aparıldığını əlavə etdi. Konfransda Azərbaycan, Türkiyə, Latviya, Litva, Ukrayna, Rusiya, Almaniyadan olan turizm, səhiyyə, sanatoriya, kurort sahələrinin mütəxəssisləri iştirak etdilər. Konfrans çərçivəsində Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyası və Almaniya Tibbi Sağlamlıq Assosiasiyası arasında əməkdaşlıq memorandumu imzalandı. Rauf Məmmədov, Allahverdi Məmmədov, Aztepə Xəbər.